Bugün deyək ki, gözünüz aydın, artıq subsidiyalar verildi, amma hələ ki deyə bilmirik. Çünki subsidiyalarla bağlı bizə çox şikayətlər gəlir, yazırlar müxtəlif bölgələrdən, müxtəlif fermerlər yazırlar ki, yəni artıq gübrə səpmək vaxtıdır, yəni qulluq vaxtıdır, ona görə pullar gəlmir. Bu da təbii ki, kənd təsərrüfatına çox böyük təsir edir. Səbəb nədir? Niyə gecikir? Bunu araşdırmışıq. Gəlin, baxaq. Mənim o şəxsi 13 hektar bağımdır, bütün sənədləri qaydasındadır, dövlət tərəfindən mənə subsidiya verilir. Mən ilbəyil subsidiya vaxt-vaxtında alıram. Amma bu illərim gecikib. Yanacağın qiymətinin qalxması, subsidiyanın da çox qiymətinin qalxmasına səbəb olmalıdır. Biz işimizi tənzimləyə bilək. Subsidiyalar bir çox hallarda, deyək ki, bu fəaliyyət sahəsi ilə məşğul olan şəxslərdə ilkin kapital rolunu oynayır. Onlar əkini həyata keçirirlər və yaxud da ki, deyək ki, əkin həyata keçirilməsi, səpinin həyata keçirilməsi, o toxumların, müvafiq kübrələrin əldə edilməsi üçün lazım olan ilkin maliyyə mənbəyi kimi baxırlar məsələyə. Ekspertlər deyir ki, indiki halda subsidiyanın verilməsində gecikmə baş verirsə, maliyyə çətinliyi ilə üzləşən fermer öhdəliklərini yerinə yetirə bilmir. Texnikanı istifadə edirlər və onun ödənişini yaxın həftələrdə edəcəklərindən bağlı vəd verirlər. Və yaxud da ki, eyni zamanda kübrənin alınması, toxumun alınması, fermer təsərrüfatıdırsa, işçilərin əmək haqqının ödənilməsi və s. Maliyyə planlamasını məhz subsidiya dövrü ilə əlaqələndirirlər. Ekspertlərin sözlərinə görə, əgər proses uzun müddətli davam edərsə, bunun məhsullarlığa da təsiri qaçılmaz olar. Müvafiq xidmətləri, agrotexniki tələbləri zamanında yerinə yetirə bilməyən o kəndçi üçün, təsərrüfat sahibi üçün məhsulun əldə edilməsi imkanları məhdudlaşsın, məhsuldarlıq aşağı düşsün və onun mənfəət norması da aşağı düşəcəkdir, gəlir səviyyəsi də aşağı düşəcəkdir. Bütün bunlar yəni götürəndə kənd təsərrüfatında çox ciddi fəsadların yaranmasına gətirib çıxarda bilər. Aqrar Kredit İnkişaf Agentliyinin şöbə müdiri Rüfət Xələfov isə deyir ki, 2020-2021-ci il üçün payız əkinlərlə bağlı bəyannamələrin qəbuluna hələ ötən ilin sentyabr ayından başlanılıb. 421.201 bəyannamə üzrə ödənişlər həyata keçirilib ki, bu da 245.927 nəfər əhatə edir. Digər fermerlərin müraciəti ilə bağlı monitorinqlər davam edir. Monitoring zamanı bəyanlar, aparılmış əkinlərin qeyd olunmuş əraziyə uyğunluğu, torpaq sənədlərinin uyğunluğu, bütün bu və digər kimi hallar nəzərə alınır. Monitoring nəticələrinin sistemə daxil edilməsindən sonra ödənişlərin həmin o nəticələrə uyğun olaraq həyata keçirilməsi davam etdiriləcək. Qeyd edək ki, bugünə qədər payız əkinlərlə bağlı 74.138.694 manat məbləğində ödəniş həyata keçirilib.